Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 18 iyul saat 12 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda hava şəraitinin buludlu, əsasən yağmursuz keçəcəyi, Quba-Xaçmaz iqtisadi rayonunun bəzi yüksək dağlıq və dağatay ərazilərində arabir lokal xarakterli yağıntılı olacağı proqnozlaşdırılır.